Azərbaycana olan bağlılığını həm də ifasında sübuta yetirəcək Azərbaycan Respublikasının əməkdar artisti Şölə Səfərəliyeva proqramımızın qonağıdır. Buyurun Şölə xanım. Qarabağ bizimdir, bizim olacaq. Əskərim düşmənə canlı sipərdir. Alınan zirvələr, kəndlər, şəhərlər şanlı ordumuza yeni zəfərdir. Yaşasın millətim, yaşasın xalqım. Bugünkü hünəri bir sənamədi. Qürurla deyirik bugün herkəsə, Qarabağ torpağı bizim vətəndir. Gözümüz yoldaydı, darıxmışdıq biz. Yurdum torpaqları yuxulardaydı. Bugün görürük ki öz vətənimiz Polat kimi möhkəm bir əllərdədir. Yaşasın millətim, yaşasın xalqım. Bugünkü hünəri bir sənamədi. Qürurla deyirik bugün hər kəsə, Qarabağ torpağı bizim vətəndir. Yaşasın milletim, yaşasın halkım. Bugün kimleri bir selameli. Gururla deyirik bugün herkese, Qarabağ torpağı bizim vətəndir. Yaşasın milletim, yaşasın halkım. Bugün kimleri bir selameli. Gururla deyirik bugün herkese, Qarabağ torpağı bizim vətəndir. Qarabağ torpağı bizim vətəndir. Qarabağ Azərbaycandır. Təşəkkür edirik Şölə xanım gəlişiniz üçün, ifanıza görə. Yəqin ki vətənpərvər hissləri bu dərəcədə, aşırı dərəcədə olmalıdır ki, bu mahnını bu şəkildə ifa eləyəsən. Eldar Mansurova, dərin təşəkkürümü bildirəm bu gözəl bəstəyə görə. Və təbii ki, çox düzgün vurguladınız. Mənim atam birinci Qarabağ müharibəsi veteranıdır, qazilərimizdəndir və təbii ki, mən də bütün bu sevgini uşaqlıqdan ailəmizdə görə-görə. Gələcəkdə sizin də övladlarınıza danışmağa tarixiniz olsun. Və bugün çox sevinirəm, ailəmizdə hamı çox fəxarət hissi duyuruq ki, nəhayət ki, atamın, onun o hərbiçi yoldaşlarının yarımçıq qalmış uğurlarını bugün bizim yeni gənclərimiz, bəli, ordumuz, dövlətimiz qazanır və inşallah ki, necə mahnımda ifa etmişəm, Qarabağ bizimdir və söz vermişəm, Qarabağda konsert verilən günə qədər mən bu köynəklə bütün kanallarda çıxış edib bu mahnını oxuyacağım inşallah. İnşallah, inşallah. Allah bizi arzularımıza çatdırsın. İnşallah. Alqışlayırıq sizi, buyurun, əyləşin. Səfər gətirmişsiniz.